Salam hörmətli izləyicilər. Geniş bir həyətyanı sahəsi olan həyət evini çıxıb satışa. Sabunçu 204-ün yolunda yerləşir, birinci astronovkada. Vağzalla məsafəsi çox yaxındır, hündür yerdə yerləşir. Həyətinə maşın daxil olur. Böyük bir çəni var dəmirdə. Daxil olduq. Evimizin həyətyanı sahəsi təqdim elədim sizə. Daxil olan kimi sanitar qovşaq, hamam otağı ikisi ayrılıqdadır. Həmçinin kombini də təqdim elədim sizə. Kombi sistemli evimiz. Və belə paltar sərmə əlavə yeri də var. Geniş bir qonaq otağı. Kvadratı böyükdür. Həmçinin mətbəx hissə ayrı yerləşir. Xudmanın təmirə ehtiyacı var evimizin. Ümumilikdə 4 otaqdır. Növbəti bir yataq otağımız. Dediyim kimi, yüngül bir vari təmirə ehtiyacı var. Yerləşmə yeri yaxşıdır, həyətyanı sahəsi var. Qiymət olduqca münasibdir, ekranda qeyd olunacaq. Kommunallar hər üçü mövcuddur. Sənəd bələdiyyədir. Sabunçu vağzalının 5 dəqiqəlik məsafədə yerləşir. 204-ün birinci astanovkasına çox yaxındır. Buyurun, əlaqə saxlayın.